Yol bağlı olubdu, yol bağlı olub. Qabaqda maşın gəlib giribdi bu. Beton var, baba bu betonu. İndi bu, bu znakı da bura qoyubdular. Bu təzəli isə bayaq qoyulan znakdır. Yol hadisəsi burada deşsiz olur. Bağlayırlar, asırlar. Onun dəyəkliyini mən deyə bilmərəm. Kanalımıza müraciət edən Şakir Laycov bildirir ki, 15 dekabr 2022-ci il tarixində o Akstafa rayonu ərazisində öz Sprinter mikroavtobusu ilə hərəkətdə olduğu zaman yol bağlı olub və yolun bağlı olması barədə heç bir xəbərdar edici nişan olmayıb. Havanın dumanlı olması isə qəzanı qaçılmaz edib. Əlavə edir ki, bu yolu istədikləri vaxt bağlayıb və açırlar. Nəticədə ərazidə tez-tez qəza baş verir. O kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Daha ətraflı video süjetdə. Yol bağlı olubdu, yol bağlı olub. Qabaqda maşın gəlib giribdi bu. Beton var, baba bu betonu. Bu betona gəlib giribdi. Betonu yoldan çıxardı. Gəlib burada dayanıbdı. O, maşın. Gəlib burada dayanıb. Gəlib burada dayanıb beton. Maşındakı dayanıbdı hardasa. Bax, burada dayanıbdı maşın. Mən elə bil burada keçəmədim. Betonla onun arasından keçəmədim. İndi bu, bu znakı da bura qoyubdular. Bu təzəli isə bayaq qoyulan znakdır. Çəkilən znakdır. Bunu da bura qoyubdular. İndi baba. İndi gecə gənə bağlayacaq. Bir an hələ belə olubdu. Akşam da belə olubdu. Hamı da dedilər ki, yol hadisəsi burada tez-tez olur. Bağlayırlar, asırlar. Onun dəyəkliyini mən deyə bilmərəm. Ancaq onu bilirəm ki, yolu indi açdılar. Yenə də açdılar. Həmin qəza olan yerdə. Bax buradan.